üzere həmin layihənin kurslar davam edəcək, həmin layihə üzrə təlimlər keçiriləcək 2 ay müddətinə. Təlimlərin sonunda da Demokratik Gənclər İctimai Birliyi tərəfindən gənclərə sertifikatlar verəcək, kursu tam bitirənlərə sertifikatlar verəcək. Mən arzu edirəm siz hər biriniz bunu axıracan iştirak edirsiniz bu təlimlərə. Çox maraqlı olur siz üçün, hər biriniz maraqlı olur bu tədbirlər. Bu iki tədbirimizdə həmçinin Demokratik Gənclər İctimai Birliyinin sədri, həmçinin layihənin rəhbəri Ramin Hüseynov iştirak edir. Ona da xoş gəlmisiniz deyirəm, öz təşəkkürümü bildirirəm Ramin Gənclər adına ki, belə bir tədbiri bizim rayonumuz sağlar. Bundan başqa, mənim hər birimizin nəzərinə çatdırmaq istəyirəm ki, Azərbaycan Ümumilli Lideri Heydər Əliyevin hakimiyyətə qayıdışından sonra 1994-cü ildə müvafiq sərəncamla Azərbaycan Gənclər və İdman Nazirliyi təyin olunmuşdur. Həmin dövrdən bu yıl 2000 keçir. Gənclər və İdman Nazirliyi yarandığı dövrdən bir çox layihələri həyata keçirdi, bir çox dövlət proqramları təşkil edildi. O cümlədən Respublikamızın beynəlxalq yarışları, dünya birincilikləri təşkil olunub, yüksək səviyyədə həyata keçirilmişdir. Mən sizin, burada əlişənlər hamısı gəncdir. Mən sizin hər birinizi də təbrik edirəm. Bu gün gənclərin həm də bayramıdır, çünki nazirlik yaranmasının 20-ci il dönümüdür. Mən isə sözü Ram müəllimə verirəm. Buyurun, Ram. Siyacan adına mənimsiz olmalı insanlar var. İlk bu rayonla tanışdığım məsul insanların sayəsində olub. Və burada Tündəşət mənim bu noktada keriyyədə ayrılmərinə müxtəlif insanlar şirət edirlər. Və bugün də siz gəncləri görüb tanış olaraq, artıq yəni bu tanışlıq siyasına yeni gənclər sahəyə alaq olunur. Sizin gənəl var İdman İdarəsinin rəisi ilə tanış olduq. Telefona tanışmışdır, imtizamlı şeydir tanım. Mən də eyni təbriklərə qoşuluram. Bugün bəli, Gəncə Nazirliyinin yaranmasının 20-ci yəni ildir artıq. Yəni, əslində, bu adını prezidentin, yəni bu öndəliniz Heydər Əliyevin gənclər siyasətinə bağlı Azərbaycanda ilk verdiyi ən gözəl qərarlardan biri idi ki, müxtəlif gənclərə yəni, fəaliyyəti göstərən gənclərə bir yer yığan, bildiniz ki, yəni, Kamis Partisi davrandan sonra bir qurum, yəni, belə bir qurum durdurdu. Və belə bir nazirin yəni yaradılması və bu nazirin bir həyata keçirdiyi layihə nəticəsində Azərbaycan gənclərinin uğurlu daxili və xarici siyasətində Azərbaycan ölkəsində iştirak edirlər. Bizim birliyimiz haqqında qısa məlumat vermək istərdim ki, bizim birliyimiz 2004-cü ildə iyul ayının 14-də təsis olunmuşdu. Artıq hələ bizim birliyimizin bu il 10 yaşı tamam oldu. 10 ildə bu birlik fəaliyyət göstərir. 2008-ci ildə nazirindən dövlət qeydiyyatına alınmış, Ərəbistan naziri rəsmi şəkildə. Əsas hədəfimiz gənclərdir. Keçirdiyimiz layihələrimiz sırf gənclərlə bağlıdır. Müxtəlif yəni layihələr, ictimai, gənclərin ictimai fəaliyyətinin artırılması, gənclərin diqqəti bacarıqları, gənclərin müxtəlif beynəlxalq layihələrə iştirakını təmin etmək və bu gündə bizim hərəkətimiz layihələrdən biri də siyasi gənclər üçün liderlik məktəbidir. Mən qış ayında, fevral aylarında burada olduğum zaman, yanvar-fevral aylarında burada bizim bir təlimimiz vardı, İKT ilə bağlı siyasi müəllimlər üçün. O zaman mən söz vermişdim ki, siyasi gənclər üçün belə bir layihə yəni keçirmə fikrimdəyəm. İnşallah layihə başlatdığı zaman siyasi bu layihəni biz həyata keçirəcəyik. Bəli, verdiyim sözlərin yəni, üstündə duraraq biz bu layihəni siyasi gənclər üçün keçiririk. Əslində bu layihənin məqsədi nədir? Bu layihənin məqsədi bu layihədə iştirak edən gənclərin bir lider kimi yəni sabah yetişərək öz rayonunda öz rayonunda da daha çox yetişərək sabah Azərbaycanın digər ərazilərində daha çox ictimai fəallığının artırılmasına ibarətdir. Biz sizə bu layihələr müddətində biz əsasən sizə müxtəlif səhvkili təlimlər keçəcəyik. Təşkilatı quruculuqdur, idarə etmə bacarıqlarıdır, düzgün idarə etmə bacarıqları, narratiklik məktəbi, PR işlərinin qurulması, hədəf mexanizmi seçilməsi, düzgün strategiya təhlil aparılması. Yəni, 2 ay müddətində bizim layihələrimiz sizinlə interaktiv tapşırılacaq, bizim layihələrimiz keçəcək və təlimin sonunda, yəni, sizin, yəni, mən bunu bildirildiyi kimi, hər bir, yəni, kursa axıra kimi iştirak edən hər bir gəncə 2 ay müddətində sertifikatlar təlim olunacaq. Bu sertifikatdan əlavə olaraq, kursda təlimin sonunda imtihanlar keçiriləcək. Təlimin sonu imtihandan ən yüksək bal toplamış gənclərə isə
təşkilat tərəfindən xüsusi bir hədiyə olunacaq. Hədiyədən əlavə olaraq onlara verilən sertifikatdan əlavə bir sertifikat olaraq fəxri fərmanlar təqdim olunacaq həmin gənclərə. Bu gən layihədə yəni biz tərəfdən verilən sizə bir hədiyəmiz olacaq. Ona görə də bu günləri istərdim ki, layihəmizin elə açılışını başlayaq və artıq yəni bu layihəyə bayaq verildildi, yəni Adın Prezidentliyində Gənclər Fondunun yəni maliyyə dəstəyi ilə keçirilib. Bu fond artıq Azərbaycanda yəni təsis olunduğu vaxtdan sevinirik ki, bizim təşkilatımız 5 grant 5-ində də yəni iştirak eləmişik və hər birində də gənclər üçün müxtəlif layihələr həyata keçirmişik. Və yəni liderlik məktəbi ilə bağlı bu fondla bizim ilk layihəmizdir. Ona görə də ilk öncə mən sizinlə bir qədər tanış olmaq istərdim. Yəni mən özümü təqdim edirəm, Ramil Süleymanov. Demal Qədər İstimai Birliyinin rəhbəri, həm də bu layihənin rəhbəri və həm də sizin layihənizdə sizə bu 2 ay müddətində sizə təlim keçəcək əlimcilərdən biri. Və istərdim ki, bu tərəfdən başlayaraq bir-bir hər bir kəs özüm yəni, təqdim eləsin və bu təlimlər nə gözləyir, onu da bildirsin. Və bir qədər tam sərbəst olmağı istəyirəm sizdən. Hər biriniz gəncsiz, yəni biz də gəncik, yaşımızın yəni, bir qədər çox olmasından fərqli olaraq yəni, hər zaman özümüzü gənc hesab edirik. Onu da özü təqdim edin zəhmət olmasa hansı qurumu təmsil edirsiniz və bu layihədə nə gözləyirsiniz ən azından xahiş edirəm. Bir də mənim bizdə siyahı var, burada elə gənclərimiz var ki, onların adları yoxdur.